Hörmətli dostlar, bildiyiniz kimi ölkədə koronavirus pandemiyasından bağlı bütün məhdudiyyətlər və qadağalar aradan qaldırılıb. Ölkəmiz əvvəlki sakit həyat axarına qayıdıbdır. Ancaq İlham Əliyev ölkənin quru sərhədlərini açmır. Nəyə görə? Bunun bir izahı yoxdur. Güya ki, bunu virusa görə edir. Bəs təyyarə ilə insanlar rahatça gedib gələ bilirlər. Və yaxud Xarici İşlər Nazirliyindən xüsusi icazə alandan sonra insanlar rahatça gedib gələ bilirlər. Bunda məgər virus yoluxmur insanlara? Əlbəttə ki, İlham Əliyevin məqsədi başqadır. O istəyir ki, insanlar məcbur olsunlar, Azalın təyyarələrlə uçsunlar, onunla gedib gəlsinlər. Azal isə formal olaraq dövlət aviaşirkətidir, faktiki olaraq İlham Əliyevin ailəsinə aiddir. Bu, bizə qarşı həqarətdir, bizi aşağılamaqdır. Eyni zamanda soyğunçuluqdur. Ona görə mən Azərbaycan qanunlarını mənə tanıdığı hüquqdan istifadə edərək 20 iyul tarixində saat 12-də Nazirlər Kabinetinin binası qarşısında quru sərhədləri açın tələbi ilə etiraz aksiyası, piket təyin etmişəm. Bu vaxtda Bakı Şəhər İcra Hakimiyyətinə məktub yazmışam. Bakı Şəhər İcra Hakimiyyəti mənə yazdığı cavabda deyirlər ki, bu piketi keçirmək məqsədə uyğun deyil. İcra hakimiyyətinin bu məktubu qanunsuzdur. Onun belə cavab verməyə səlahiyyəti yoxdur. Çünki sərbəst toplaşma azadlığı Azərbaycan Respublikasının Konstitusiyasının 49-cu maddəsində nəzərdə tutulur və buna uyğun da qanun var. Ona görə həmin cavab qanunsuzdur. Həmin yerdə həmin aksiya keçiriləcək 20 iyul saat 12-də. Dinc aksiya tələblərimiz haqlıdır və hökumət həmin tələbləri eşitməli və yerinə yetirməlidir. Hamınızı həmin aksiyada gözləyirəm. Bir daha deyirəm, dinç etiraz aksiyası. Bu bizim hüququmuzdur. Sağ olun, görüşənədək. İlham Əliyev, sən gedəcəksən və getməlisən. Buradasın.